بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على عبد الله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد birinci Allah'a hamd olsun ki Allah Teala müvəffəq elədi bizə yenə cəm olmaq Allahın evlərindən bir evdə və Allahın dininə, Allah Teala'nın göndərdiyi risalətə, Qur'ana və sünnəyə yardım eləməyə və bu Allaha və Rasuluna olan xidmətdəndir. Çünki Allah və Rasulu yəni iki əsas məsdər sayılırlar. Allah, yəni kitabı, Rasulü, yəni sünnəti. Və kim uzaqdırsa bu yoldan o azğındır. Və biz istəyirik bugün danışaq o məsələlərdən ki, o məsələlər mühümdür və müsəlmanlar bu məsələləri bilməlidir, hətta şübhəyə düşməsinlər. Bəzi insanlar elə qələmə vermək istəyirlər ki, güya Allah Teala'nın vəhyi yalnız Qurandır. Yalnız Quran vəhidir və Qurandan başqa vəhi yoxdur. Bu yalandır və böhtandır. Həm Allaha böhtandır, həm onun dininə və həmçinin o Rasuluna sallallahu aleyhi və səlləmə. Ən birinci bilmək lazımdır ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini, yəni sünnəni vəhiydən çıxartmaq kafir toplumun əməlidir. Və o fikirdən təsirlənmiş bəzi müsəlmanların. Ən birinci bilmək lazımdır ki, onlar ki, sünnəni vəhiydən saymırlar, onlar müsəlmanları dinlərində şəkkə salmaq istəyir. Çünki sünnəsiz din yoxdur. Sünnəsiz din yoxdur. Ola bilməz və mümkün deyil, qeyri-mümkündür. Sən sünnəsiz dini başa düşəsən. Peyğəmbər sallallahu aleyhi və səlləmsiz bu dini başa düşəsən. Bu yalnız səfih insanların zənnidir. Və buna Quran və sünnə əzəmətli dəlillərlə dəlalət edir. Və bəsdir Peyğəmbər sallallahu aleyhi və səlləmin gəlməsi və Quranın ona nazil olması bəs eləyir ki, Quran-ı Kərim izaha ehtiyacı olan kitabdır və izah sünnədir. Çünki Allah Teala öz kəlamında elə məsələlər var ki, onları umumən qeyd eləyib və heç bir təfsilata getməyib. Sən sünnəyə dönmədən heç cürə ona əməl edə bilmərsən. Ona görə sünnəni inkar etmək kafirlərin əməlidir. Və sünnəyə müdaxilə göstərir ki, kafirlər də bilirlər ki, sünnə İslam dinində əzəmətli mövqey daşıyır. Onlar nə üçün şək və şübhə gətirmək istəyirlər Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə? Çünki onlar da bilirlər ki, yəqinliklə sünnənin bu əzəmətli dində mövqeyi əzəmətlidir. Və necə bizdən əvvəl yaşamışlar, bizdən əvvəlki alimlər deyərdilər ki, sünnə Quran-ı Kərimə möhtac deyil. Lakin bəyan və izah baxımından Quran sünnəyə möhtacdır. Quran sünnəyə möhtacdır o demək deyil ki, Quran sünnədən rütbəcə aşağıdır, dərəcəcə naqisdir. Əksinə, Quran Allahın kəlamıdır.
ondan nazil olub və ona qaydacaq. Və Əhlüsünnə vəl Cəmaənin etiqadıdır. Lakin bu kitab bəyansız deyil. Bu kitab bəyansız ola bilməz. Və bu kitabın alimləri var. Bu kitab alimlərsiz ola bilməz. Əgər Quran-ı Kərimin elə bəyanı Quran-ı Kərimdirsə, əgər Quran-ı Kərimin izahı elə Quran-ı Kərimdirsə, nə ehtiyac var alimlərə? Və nə ehtiyac vardı Peyğəmbərə? Və nə ehtiyac vardı sahabələrə? Və nə ehtiyac vardı tabeinlərə və ətba tabeinlərə və alimlərə? Və nə ehtiyac var idi? Alimlərin Misirdən Dəməşqə, Dəməşqdən Mədinəyə, Mədinədən Basraya, Basradan Küfəyə və s. və elə axır yerlərə hədis dalınca getmələrində. Bu iddia o qədər çirkindir ki, hətta qızıl əsri səfihlikdə ittiham eləməkdir. Çünki qızıl əsr, yəni sahabi, tabiin və ətba tabiin əsridir. Əgər sən Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisləri lazım deyil deyirsənsə və bu vəhidən deyil deyirsənsə, o zaman onlar nəyin dalınca qaçırdılar? Quran nazil olmuşdur və onu əzbərləmişdilər. Və nə ehtiyac vardı ki, İmam Mücahid rahiməhullah deyir ki, İbni Abbas radiyallahu anhunun dizinin dibində Qur'anı 3 dəfə oxudum və hər dəfə soruşdum ki, bu sözün mənası nədir? Bu sözün mənası nədir? Mücahid rahiməhullah ərəbdir və İbn Abbas ərəbdir, Peyğəmbər sallallahu aleyhi və səlləm əmisi oğludur. Demədi ona ki, Quran bizə bəsdir, ey İkrimə və ey Mücahid və ey ata, hansı ki onlar tələbələrdir İbn Abbas radiyallahu anh. Deyir, nə gəlmişsiniz bura? Məyər siz bilmirsiniz ki, ərəbcədə filan şey nədir? Və ya filan şey nədir? Məyər Quranla ibadətinizi tənzimləyə bilmirsiniz və s. və ilə axır? Əksinə. Deyirdi, Peyğəmbər sallallahu aleyhi və səlləmlə eşitdim ki, bu ayə buna aiddir. Peyğəmbər sallallahu aleyhi və səlləmlə eşitdim ki, bu ayə buna aiddir. Onlar da yazırdılar və yazmayanı qovurdular. Ki, nəyə gəlmirsən, yazmırsın. Bir dənə halda ki, onun hafizəsinə əmin olandan sonra ki, o bu hədisin əhlidir və hafizəsi güclüdür. Örgənməyə gəlib, əzbərləməyə gəlib, yığmağa gəlib. Və Quran necə nazil olub 23 il ərzində, həmçinin sünnə nazil olub 23 il ərzində. Mütələzimdir, bir-birlərini gərəkdirir. Bunların birini birindən ayırmaq zəlalətdir. Bunları birini birindən ayırmaq azğınlıqdır. Peyğəmbər sallallahu aleyhi və səlləm ayələr nazil olduğu zaman hansısa bir hadisə ilə bağlı sahabələrinə xəbər verirdi. Deyirdi, mənə ayə nazil oldu. Və ya hansısa bir hadisə baş verdi, Peyğəmbər sallallahu aleyhi ve sellem gəldi. Deyirdi, ayə nazil oldu. Və ya hansısa bir məsələ vardı, soruşurdular. Sahabələr, ayələr nazil olurdu. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi vəhidi. Və buna bizim əlimizdə əzəmətli dəlillər var. Allah Teala öz kəlamında buyurur ki, Allah Teala Quran-ı Kərimdə buyurur ki, və ənzəlnə ileykə zikra, biz sənə zikri nazil etdik ki, litubeyyinə linnəsi mə nuzzilə ileyhim, sən onlara nazil olanı bəyan eləyəsən. Sənə zikri nazil etdik ki, sən onlara nazil olanı bəyan eləyəsən. İki dənə şey nazil oldu. Biz sənə kitabı və hikməti nazil etdik. Onlar kitabı və hikməti öyrədirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrinin evində kitab və hikmət oxunurdu.
Necə Əhzab surəsində Allah təala buyurur. Və ərəb dilində belə bir qayda yoxdur ki, kitab oxunurdu və kitab oxunurdu. Kitab ayrı şeydir, hikmət ayrı şeydir. Biz sənin üzərində zikri nazil etdik ki, və zikir dindir. Və zikir dindir. Və Quran-ı Kərimdə Allah Taala'nın deməsi ki, İnna nahnu nazzalna zikra və inna lehu lehafizun. Biz bu zikri nazil etdik, yəni Quran və sünnə, yəni din. Və inna lehu lehafizun və biz onu qoruyacağıq. Bəzi insanlar əllərində heç bir dəlil olmadan deyirlər zikr, yəni Quran. Birinci, sən hardan bildin ki, zikir sözün mənası Qurandır? Sən hardan çıxartdın onu? Bu hardan gəldi sənə? Zikir ərəb dilində xatırlanma deməkdir. Xatırlama yəni. Biz sənə bu xatırlamanı nazil etdik və biz onu qoruyacağıq. Deyirlər bu Qurandır. Hardan bilirsən bu Qurandır? Hardan bilirsən ki, oradakı zikir sözü Qurandır? Quran və sünnədir. Başqa ayələr bunu təfsir edir. Sənə Quranı və sünnəni, Quranı və hikməti yəni, Quranı və hikməti nazil etdik. Evlərində Quran və hikmət oxunur. Aydındır. Deməli, Allah Teala Peyğəmbərinə Quran və hikmət nazil edir. Allah Teala buyurur, وَاَنْزَلْنَا اِلَيْكَ الذِّكْرَ Sənin üzərinə zikri nazil etdik ki, لِتُبَيِّنَ Bəyan eləyəsən. Bəyan nazil olandan xaricdir. Çünki nazil olanın bəyana ehtiyacı var. Bəyan anı. Biz sənə zikri nazil etdik ki, nazil olmuşu bəyan eləyəsən. Nə bəyana ehtiyac var, nə ki açıq deyil, nə ki aydın deyil. Əksər insanlar başa düşmür. Onun bəyana ehtiyacı var. Hanı bəyan? Və ənzəlnə iləykə zikr Bu zikri sənə nazil etdik لِتُبَيِّنَ لِلنَّاسِ İnsanlara bəyan eləyəsən nəyi? Mən uzzir eləyim. Nə onlara nazil olub onu? Deməli, insanlar nazil olanın bəyanına möhtacdırlar. Kimdir bəyan eləyən? Muhammed sallallahu aleyhi ve sellem nə ilə? Quranla mı? Axı, Quranın özü üçün deyir, sənin bəyana ehtiyacın var, Allah deyir. Aydındır? Hani bəyanları? Nə ilə bəyan edirlər Quranı? Öz ağıllarına, öz təfsirlərinə, öz şərhlərinə, yoxsa Peyğəmbər sallallahu aleyhi və səlləmə? Təbii ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə. Və sünnə vəhidir. Və bu vəhi Quran kimi yazılırdı Peyğəmbər sallallahu aleyhi və səlləm vaxtında. Sünnə. Sünnə vəhidir və sünnə yazılırdı, necə Quran yazılırdı. Və kim bunu inkar edirsə cahildir. O bilmir İslam nədir? O bilmir hədis elmi nədir? Allah Teala Quran-ı Kerimdə Bəqərə surəsində deyir ki, قَدْ نَرَى تَقَلُّبَ وَجْهِكَ فِي السَّمَاءِ Ey Muhammed, biz sənin üzünü səmaya tez-tez çevirdiğini görürük. Peyğəmbər sallallahu aleyhi və səlləm üzünü səmaya tutardı. Nə üçün? Səmadan xoşu gəlirdi? Yox, narazıydı. İstəmirdi Qüdsə tərəf namaz qılsın. Çünki Yahudilər, Allahın düşmanları Peyğəmbər sallallahu aleyhi və səlləm eyibləyirdilər. Allah Resulü sallallahu aleyhi və səlləm içində bu çətin anları yaşayırdı. Allah deyəcək, qad nara təqallübə vəcikə fissəmə. Səmaya baxmağı, səmaya üzvü tez-tez tutmağı görürük.
وَلَنُوَلِّيَنَّكَ قِبْلَةً تَرْضَاهَا Səni razı qaldığın qibləyə yönəldəcəyik. فَوَلِّ وَجْهَكَ شَطْرَ الْمَسْجِدِ الْحَرَامِ Üzvü Mescid Harama tut. Üzvü Mescid Harama çevir. Müsəlmanlar üzünü Mescid Harama çevirməmişdən qabaq hara çevirdilər üzünü? Qüdsə. Nə ilə? Quranda ayə mi var mı? Hansı vəhiy ilə 1 il 6 ay cəmaat Qüdsə namaz qıldı? Hansı vəhiy ilə? Sünnə vəhiy. Cəmaat Məscid Harama Quran vəhiy ilə döndü. Fəvəlli vəchəkə şətral məscidil haram. Üzvü Mescid Harama çevirir. Bu Quran vəhiy iləndir. Bəs Qüdsə qıldıqlar namaz sünnə vəhiy ilə idi. Sünnə vəhiy. Aydındır. Çünki Allah Teala deyir ki, səni razı qaldığın qibləyə yönəldəcək. O biri qiblə isə Peyğəmbər sallallahu aleyhi və səlləmin narazı qaldığı qiblə tən və onlardan söz eşitmək babından idi. Yoxsa Qüdsdən Peyğəmbər sallallahu aleyhi və səlləm narazı değildi. Lakin tənlər Peyğəmbər sallallahu aleyhi və səlləmə atılan ləmizlər və qəmizlər, sözlər və göz işarələri Peyğəmbər sallallahu aleyhi və səlləmi lağlağaya qoyurdular. Razı değildi onlar dönən qibləyə dönsünlər. Allah Teala buyurur ki, "Fəvəlli vəchəkə şətral məscidil haram." Üzünüzü Məscid Harama çevirin. Bundan qabaq hara qılırdılar? Birinci Qurandan hara qılırdılar? Tap görək. İkinci, harasa qılırdılar. Hardan bilirdi Peyğəmbər sallallahu aleyhi ve sellem? Kim öyrətmişdi ona? Desən Allah, deyəcəm ayə gətir. Yoxdur. Desən ki Qüdsə, deyəcəm hardan bildin? Və ibadət, namaz da ibadətdir və ibadəti Allah öyrədir. Vəhidir, sünnədir. Deməli, sünnə vəhidir. Və həmçinin sünnə yazılırdı. Və kim deyir ki, sünnə yazılmayıb səfehdir? O insanın xəbəri yoxdur və belə insanlar çoxdur. Şərqdə və qərbdə doludular. Məqsəd dinin ikinci dirəyi olan sünnəni, hədisi vurmaqdır. Elə bilməyin ki, özlərinə Qur'anı deyənlər, hədis inkarçıları, onlar isnad, sənəd elminə inanmırlar. Xeyr, onlar sənəd elminə inanırlar. Onlar Aristotelin kitablarını, Hipokratın kitablarını, hansısa bir alimin kitablarını heç əl yazması olmadan qəbul edirlər. Filan kəs, filan kəsdən, filan kəs, filan kəsdən tələbələrinin adınla. Və bəzi tələbələr də facir olur, bəziləri ateist, dinsiz olur. Ondan qəbul edirlər. Sünnəni qəbul edən ədalətlilərə qəbul eləmirlər. Yəni, onların sənəd elmini inkar etmə hilələri yoxdur. Əslən onunla yaşaya bilməzlər. Əgər o elmi inkar eləsə, sən atabı sübut eləyənmərsən. Babavın babasını sübut eləyə bilmərsən. Hamı da şək eləyər. Çünki hamı ilə sənəd elmi ilə danışır. Aydındır, mən sənin babandan, sənin baban da o biri babasından eşidib ki, belə deyiblər. Əgər biz bu elmi inkar eləsək, o zaman heç kimin sözü təsdiq olunmayacaq. Onlar bunu qoruyurlar. Lakin, onlar nəyi vurmaq istəyirlər? Sünnən. Onların xoşu gəlmir Buxaridən. Onların xoşu gəlmir Müslimdən. Onlar onları həzm edə bilmirlər. Yoxsa kimsə kimdənsə rəvayət etdi deyə onlarda bir inkarı yoxdur. Əslən belə insan yaşaya bilməz. Yəni sən gəlib mənə bir xəbər desən, mən gərək qəbul edəməyəm. Bəlkə sənə deyən yalanlaşır, bəlkə belə. Lakin məqsəd sünnəni alçaltmaqdır və sünnəni vəhiy deyil deyə təqdim eləməkdir. Dedi ki, sünnə yazılıb Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında. Dəlil. Peyğəmbər sallallahu aleyhi ve sellem Herakla məktub yazır. Peyğəmbər sallallahu aleyhi ve sellem Herakla məktub yazır. Sünnədir. Salam olsun hidayətə tabi olanlara, Abdullahın oğlu Muhammeddən,
Rumun əzəmətli padişahı olan Herakla İslam'a gel, salamat qal, yoxsa bütün farsların və ya bütün əhalinin günahı sənin üzərindədir. Bu cür yazmışdı Peyğəmbər sallallahu əleyhi və səlləm ona. Və Əbu Sufyan və başqa sahabələr bu hadisənin şahidi olmuşdular və nəql eləmişdilər bizə bu hadisəni. Və bu hadisə yazılıb və sahabələr yazırdı. Necə? Amr ibn As, Abdullah ibn Amr ibn As radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmdən yazırdı və ən çox hədis yazan o olub Abdullah ibn Amr ibn As radiyallahu anhu. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yanına gəlir, necə? Səhv eləmirəmsə İmam Əhməd rəvayət edib. Gəlir və deyir ki, ey Muhammed, ey Allah Resulü sallallahu aleyhi və səlləm, yazın mı? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, yaz, buradan haqdan başqa heç nə çıxmır. Yəni sonra ağzına işarə elədi. Dedi, ya Resulullah, hər nə deyirsən yazın mı? Deyir, yaz, nəfsim əlində olan Allah'a and olsun ki, buradan haqdan başqa bir şey çıxmır. Ayşə radiyallahu anh'a yazırdı. Ayşə radiyallahu anh'ın kitabçası vardı. Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini yazmışdı. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm bir ara qadağan elədi. Qorxdu ki, Quranla qarışar. Çünki biz sünnə ilə Qur'anı müəyyən məqamlarda ayırırıq. Məsələn, deyirik ki, Qur'an namazda oxuna bilər, sünnə yox. Qur'anın tilavətini Allah'a yaxınlaşırıq, sünnənin yox. Qur'anın ləfsi də, mənası da Allah'tandır, sünnənin yox. Sünnənin mənası Allah'tan, hədisin mənası Allah'tan. Lakin ləfsləri Peyğəmbər sallallahu aleyhi və səlləmin öz sözlərindəndir. Lakin məna vəhidir. Dəlil, وَمَا يَنْتِقُ عَنِ الْهَوَى O öz havasından danışmır. اِنْ هُوَ اِلَّا وَحْيُ يُوهَا O ancaq ona vəhiy olmağa danışır. Və ərəb dilini bilənlər bilir ki, burada nə danışır, qeyri-müəyyənlikdə gəlir. Yəni, nə danışır? Hamısı. Təkcə Quran yox. Allah Teala zamin durub Quran və sünnənin qorunmasına. Biz bu zikri nazil etdik və biz bu zikri qoruyacağıq. Və biz dedik, zikir Quran və sünnədir. Lakin Allah Teala Quran-ı Kərimin qorunmasını və sünnənin qorunmasını kişilərin əli ilə eləyib. Allah Teala bir qrup insanlar seçib, onlar bu kitabdan və bu sünnədən olmayan şeyləri müdafiəsinə qalxırlar. Həmin kişilər, hansılar ki, Quran-ı Kərimi bizə nəql ediblər, onlar eyni anda da Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini nəql ediblər. Onda şək, bunda şəkdir. Allah Teala Quran-ı Kərimdə Nisa surəsində buyurur. Hansı ki, bu ayə Quranı deyənlərin, özlərinə biz Quranla gedirik deyənlərin belini qırır. Allah Teala buyurur ki, وَمَنْ يُشَاقِقِ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِعْ غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ نُوَلِّهِ مَا تَوَلَّى وَنُصْلِهِ جَهَنَّمَ وَسَاءَتْ مَصِيرًا Kim Rasuldan üz döndərsə, ona haqq bəyan olandan sonra, yəni kim haqq bəyan olandan sonra Rasuldan üz döndərsə və müminlərdən qeyrisinin yolunu götürsə, onu yönəldiyi yola yönəldəcək və onu cəhənnəmə salacaq, nə pis yerə gedir. Sual.
Allah Resulü sallallahu aleyhi ve sellemin dövründə müminlər kim idi? Sahabələr. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemə iman etmişlər. Allah Resulü sallallahu aleyhi ve sellemə iman etmişlərin içində bir dənə yalnız Quranla gedir deyən göstərir. Bir, bu ayədən ikinci dəlilimiz, Allah Teala deyir ki, Rasuldan üz döndərib möminlərdən qeyrisinin yoluna tabi olarsa, deməli, möminlərin də yoluna tabi olmaq Quranda var. Bəzidir ki, Quran bizə bəsdir. Necə yəni? Quran kimə bəsdir? Məsələn, gəlmişsən, qarşında bir nəfər var. Məsələn, deyirsən ki, hansısa bir də ayə oxursan, məsələn, deyirsən ki, ya eyyuhəllədiyinə əmənuttəqullah. O da deyirsən ki, ona deyirsən, nə deyir Allah burada? Deyir, nə bilim. Quran onun nəyinə bəsdir? Quran onun harasında bəsdir? Bu heç nə bilmir. Bu başa düşmür. Bu ayələrin mənasını bilmir. Bu Qurandan neynəsin? Bu yazıq Qurandan neynəsin? Nə qədər bizim müsəlman qardaşlarımız var ki, onlar Quranı ancaq oxuya bilirlər. Götürür, oxuyur. Məsəl üçün də Əlif Lam Mim, Zəlikəl Kitabu la raybə fih, hudən lil muttəqin və s. Deyirsən, qardaş, nə oxuyursan? Deyirəm, hər hərfi onun səbəbini götürür. Quran buna bəsdir. Bu nəyinə bəsdir? Yaxşı, deyir ki, tərcüməyə baxır. Tərcümə Quran deyil. Tərcümə Quran, tərcümə mənadır. Mənanı oxuyan necə hökm çıxada bilər? Çünki əslini bilmir. Və nə üçün tərcümə olunur Quran-ı Kərim, mənaca? Ərəbcə bilməyənlər anlasın ki, Allah onlardan nə istəyir? Tərcümə olunmayıb ki, oxuyub hökm çıxardasan. Sən onu hökm çıxartmaq üçün kitabın dilini öyrənməlisin. Adam oxuya bilmir Quran-ı Kərimi. Necə? Bəllidir. Elşad Mirib onun ətbaları. Onlar Quran oxuya bilmirlər, üzdən, düzgün. Baxıram, YouTube'da bir dənəsi var, mücadilə edir, ərəbdir. Quranidir. Bir dənə qardaş ondan münazirə edir. Deyir, Quranda oxu, aç ayəni oxu. Verib ona ayəni Rabbena ərinəl-ləzīnə adallənə. O ayəni oxu. Oxur ki, Rabbena ərinəl-ləzīnə adallunə. Əl-ləzīnə eyni yazılı forması var. Sadəcə orada hərəkət sürüsələsi var. O da deyir ki, qardaş, yaxşı oxu deyir. Quran oxuya bilmir. Quran oxuya bilmir. Yəni, mən danışma əzbər oxusun. Üzündən oxuya bilmir, Allahın kitabından danışır. Adam hərfin çıxış məxrəcini bilmir. Sən deyə bilərsən ki, lazımdır bunlar danışmaq üçün, bəli, lazımdır. Sən Allahın kəlamından danışırsansa, lazımdır, bəli. Sən heç bir elmdə bunu eləyə bilmərsən, heç bir elmdə. Sən qovarlar. Sən gedib hansısa bir kimya olsun, fizika olsun, riyaziyyat olsun, həndəsi olsun, astronomi olsun, ged onların elm adamlarının yanına. O barədə yazılan kitabları üzündən normal oxuya bilmə, nəinki söhbət təfsirindən və izahından gedir. Gör, sənin bir sözünü qəbul edir, deyir, qardaş, sən neyinirsən, nə qoyursan? Sənə qoymazlar danışmaq. Sən Allahın kəlamını oxuya bilmirsən. Necə danışırsın? Yəni, bu ayıbdır. Bu ayıbdır. İnsan bir özünə hörmət edir, ayıbdır bu. Heç olmasa, örgən, oxu. Vallahi, əgər insan haqqıyla Allahın kəlamını oxumağa, birinci onu örgənməyə, sonra onu oxumağa qalxsa, yəqinliklə əmin olar ki, sünnədəydi.
Bunu yəqinliklə deyirəm. Əgər insan haqqı ilə oturub Allahın kəlamını öyrənməyə başlaysa, əlif, bə, tə, cim, hə, xa, dəl, zəl, razə, sinşin, ilə axıra qədər. Oturub haqqı ilə öyrənsə, onların çıxış məxrəclərini öyrənsə, necə Peyğəmbər sallallahu aleyhi ve sellem çıxardı, necə sahabələr çıxardı, öyrənsə, sonra vallahi başa düşər ki, sünnə vəhidir. Adam o etabların heç birini eləmir, gəlir alimlikdir. Əslən, Quran-ı Kərimə belə yanaşmaq cahillikdir. Ona görə bir nəfər gəldi ki, mən səndən bəzi məsələləri mübahisə eləmək istəyirəm. Mən də dedim ki, yaxşı, elə. Açdıq dəftər kitabın, qoydu. Mən də belə baxıram bana. O fikirli adam idi. Sünnəni inkar edənlərdən idi. Mən də buna baxıram. Açdı kitabın, bir dənə mushaf açdı. Təbii ki, tərcümə ilə, mənaca. Sonra bir dənə dəftəri vardı, onu açdı. Mənə baxdı ki, filan surə ilə filan surə düz gəlmir. Filan ayə ilə filan ayə belə gəlmir. Mən də qayıtdım ki, sən işin nədir, nə işləyirsən? Dedi ki, mən filan yerdə işləyirəm. Dedim, davam elə. Dedim, bəs Allahın kəlamını oxuya bilirsən? Dedi ki, belə də qırıldayıram. Get qırılda da. Get qırılda. Yəni, təsəvvür etsən, sən gəlmirsən, məsəl üçün də Tyson, Məhəmməd Əli olan yerə, deyirlər, yumruq atabilirsən, elə belə. Sən olanla döyüşərsən. Sənin misalın ona bənzəyir. Sən heç nə bilmirsən, qırıldayıram. Qırılda da qardaş, gedir ki, əcribi qazanda, bir qırıldamağına görə, bir də oxumağına görə. Ya, bu istəyir alim ola. Yaxşı, dedim, mən ona dedim ki, gəl mən sənə suala cavab verməmişdən qabaq sənə bir tövsiyə edeyim. Deyirəm, bax, sən özün dediyin kimi hələ oxuyanda qırıldayırsan. Dili təbii ki, bilmirsən. Sən bu yanaşma olsun var Allahın kitabına. Sən Allahın kitabı barədə çox cahil birisisən. Yəni, elimsiz birisisən. Sadəcə Allahın kəlamını qırıldıya oxuyursun. Amma sənin dəftər qələm alıb bu ayəni, o ayəyə uzlaşdırmağın, cahil olub Allahın kəlamına alim kimi yaxınlaşmağındır. Sənin problemin budur, dedim. Dedim, sən bu ayəyə, sən bu ayələri danışmamsan. Sən qeyd Allahın kəlamına olan tərbiyəvi düzəlt, əxlaqını düzəlt. Sən başqa fənnə belə girişə bilərsən. Sən başqa fənnin kitabını, tibbi belə qırıldıya oxu gedib həkimlə, profesorla söhbət edəyərsən. Bu şey sən ora bıraxarlar mı heç? Aydındır, yəni o elmlər və o elmlərin misli olan başqa elmlər və Quran bir tərəziyə qoysa Allahın elmi üstündür. Allahın elmi şərəflidir, Allahın elmi daha layiqlidir. Dedim, qardaş, mən səninlə ayələrin söhbətlərinə biləm. Sən hələ get, bunu qəşəng oxumağı öyrən, bunun dilini öyrən, təfsirlərdən bax, ayələrin nazil olma səbəblərini öyrən, gəl oturaq. Və ən azından bir 5 il aparacaq ondan. Yaxşı oxusa. Yaxşı oxusa, əgər o yolu haqqı ilə özünə məslək eləsə, o Quranilikdən dönəcək. O başa düşəcək sünnəlik. Lakin nə yoğurdum, nə yapdım hazırda kökə tapsın məsələsi. Heç nə bilmə, gəl deyilən ki, sünnə lazım deyil. Quran bizə bəsdir, bu belə getdi, bu belə getdi. Təbii ki, bu hamı iddia edə bilər. İddia hamı edə bilər. Amma sübut elə. Sübut eləsən, Quransız əhkamları necə edirsən? Sübut elə. Mən keçən dərslərdə də dedim. Sən ərəb dilin mükəmməl bilsən belə, təfsirsiz Quran başa düşməyəsən. Məsələn, Allah Teala Quran-Kərimdə buyurur ki, səndən yəsəlunəkənil məhiyyəd. Səndən heyz haqqında soruşurlar. Heyz bilirsiniz, aydın məsələdir. Qadınlar ayda xəstələnirlər. Qul huvə ədə.
Deyək ki, o əziyyətdir, yəni qadınlara. Fə'təzilun nisə fil mahid. Heyz vaxtı qadınlardan uzaqlaşın. Fə'təzilun. Ged ərəb dilində, bax, İ'təzələ feili nə deməkdir? Uzaqlaşmaq, yan qaçmaq, yəni qıraq durmaq. Allah deyir ki, fə'təzilun nisə fil mahid. Qadınlarla heyz vaxtı uzaqlaşın. Təbii ki, təfsirə baxanda burada yaxınlıqdan söhbət gedir. Sən gərək uzaqlaşasan, çıxasan evdən. Özdə fə'təzilun nisə deyir, qadınlarda gərək hamısının vaxtını biləsən. Ana, bacı, yoldaş, hamısının vaxtını biləsən ki, uzaq durasın. Fə'təzilun nisə. Yəni, insan bu qədər səfih olar mı? Allah deyir, onlara yaxınlaşın, hətta təmizlənə qədər. Yəni, yaxınlaşın, yəni, yaxınlıq eləməyin, yaxınlaşmayın. Yəni, qurb feili, yaxınlıq feili heç vaxtı yaxınlıq eləməyin mənasındadır. O cimadır. O sözün ərəbcəsi cimadır. Aydındır. Yaxınlaşmayın neçə santimetr, nə qədər yaxınlaşa bilərik? Yəni, qırmızı xət nə qədər metrdən sonradır. Görsən? Alınmayacaq. Və qardaşlar, bu məslək, bu ümmətin sələfin, bu ümmətin keçmişin, bu ümmətin sahabisin, tabeyinin səfihlikdə ittiham eləməkdir. Bu məslək. Yəni, bir insan deməsi ki, sünnə lazım deyil. Yəni, onu deyilsin. Bütün sahabələr, bütün tabeyinlər, hamısı, bütün alimlər, aydındır, hamısı əbəs yaşayıblar və əbəs əməl edirlər. Nə deyirlər Allah Teala'nın bu ayəsinə? Allah Teala buyurur ki, Fəsəlu əhlə zikrin kuntum la ta'lamun. Bilmədiklərinizi bilənlərdən soruş. Alimlərdən yəni. Məsələn, mən bir ayə bilmədim. Məsələn, fə'təzilun nisə fil mahid. Qadınlardan uzaqlaşın, heyz vaxtı. Başa düşmədim. Necə uzaqlaşaq? Yəni, neçə metr? Evə gələr, yoxsa yox? Məsələn, mən kimdən soruşum? Əhlə zikr. Zikr əhlə. Zikr əhli kimdir? Kimdir zikr əhli? Allah deyir, Quranda zikr əhli. Kimdir onlar? Aydındır. Biz təfsir bilirik. Quranilər cahiliz. Aydındır. Cavab versinlər, kimdir zikr əhli? Kimdir möminlər? Hansı ki Allah Teala deyib ki, onlardan qeyrisinin yoluna tabi olanlar cəhənnəmə gedəcək. Kimdir o möminlər? Allah Teala burada kimdən danışır? İnnehu fekkara və qaddar. O düşündü və gecişdirdi. İnnehu fekkara və qaddar fəqutilə keyfə qaddar. Ölsün onu necə gecişdirdi? Thumma qutilə keyfə qaddar. Yenə ölsün onu. O necə gecişdirdi? Nəyə gecişdirdi orada? Yeməyə gec gəlirdi, yoxsa nə gec? Nəyə gecişdirdi orada? Və kim idi o? Thumma nazar, sonra baxdı, thumma abəsə və bəsar, sonra üç turşutdu, arxa çevirdi. Bu kimdən söhbət edir? Axırda sən usleyhi səqar, onu da sılacaq, amma ədrakəmdən səqar, sən nə bilsən, o nədir, lə tubqi və lə tədər, nə buraxmayacaq, nə də öldürməyəcək, nə saxlamayacaq, nə öldürməyəcək. Yəni, daim əzab olacaq. Kimdən gedir söhbət? Biz sünnə ilə deyirik ki, o Valid ibn Muğiradır. Siz kim edirsiniz? Söhbət ki, ayə kimə nasıl olur? Aydındır. Ona görə sünnəsiz Qurana yaxınlaşa bilmərsən, heç vaxt. Sünnə vəhidir və yazılırdı. Necə Amr ibn Abbas dedi ki, ey Allah Rasulü, yazın mı? Dedi, yaz. Buradan, haqdan başqa heç nə çıxmır, ağzına işarə elədi. Muhammed ibn As radiyallahu anh yazırdı və sünnənin yazılmasına dəlillərdən dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Hirakla yazdığı məktub, Kisra yazdığı məktub, aydındır, dəlildir ki, sünnə yazılırdı. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem bir müddət qadağa etdi ki, Qurana qarışmasın. Çünki Quranla sünnə arasında bəzi fərqlər var, hansı ki biz onu qeyd elədik. Sonra isə Peyğəmbər sallallahu aleyhi ve sellem icazə verdi yazmağa. Bu qadağa yazmayın qadağası əbədi qadağa deyil.
Necə Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, mənə sual verin. Sonra dedi ki, sual verin. Aydındır, çünki orada bəzi məsləhətlər var idi. O məsləhətlər aradan qalxmalıydı. O aradan qalxandan sonra artıq Peyğəmbər sallallahu aleyhi ve sellem icazə verdi vəhyin yazılmasına, sünnənin yazılmasına. Ona görə Quran vəhidir və sünnədə vəhidir. Dəlillər qeyd etdik. O insanlar ki, Quranı və sünnəni biri-birindən ayrılırlar, onlar Allahı və Rasulunu biri-birindən ayrılırlar. Ateyullah, Ateyur Rasul, Allaha və onun Rasuluna tabi olun. Allaha tabi oldu, bəs Rasuluna necə tabi olaq? Əgər desəz ki, Allaha tabi olun və Rasuluna tabi olun, nə şeydir? Yəni Allaha tabi olun və Allaha tabi olun. Yəni Rasul Allahdır. Allah deyir ki, innəkə meyyidun, innəhum meyyidun. Sən öləcəksən, onlar da öləcək. Allah da öyle, Allah ölməz. Aydındır? Bunlar o qədər yüngül ağıllıdırlar. Sadəcə olaraq, onlar ki, İslamdan xəbərləri yoxdur. Onlar ki, avamdılar. Onlar ki, İslam barədə elmləri yoxdur. Onları anladırlar. Bizim qardaşlardan biri insanın bir xatasını bəyan edib, yəni eyb etməz onu. Sadəcə olaraq xatırlatma babından bəyan edəcək. Və min şərri nəffəthəti fil uqad. Sığınırıq şərrindən düyünlərə üfürən qadınların. Deyir ki, orada nəffəthəti fil uqad, uqad sözü, düyünlər sözünü deyir ki, aqd sözündəndir, aqd. Aqd da sazişdir. Deyir, şərindən sığınırıq Allaha, o kəslər ki, sazişi pozurlar. Nəffəthət, əlif və tə ismə əlavə olunarsa, o qadın cinsinin cəmidir. Sən bunu bilmirsən. Sən bunu bilmirsən, az Qurandan danışsan. Vallahi bu gün mən. Və deyirsən, uqad əqidlər deməkdir. Uqad əqid demək deyil. Aqid əqid deməkdir. Cəmi uquddur. Amma uqdə düyün deməkdir. Cəmi uqaddır, düyünlər. Adam cahilinə bax. Baxıb görür ki, ayin, qaf, dəl var. Uqud. Elə bilir ki, aqiddir, yəni saziş. Düyünə də ərəblər hərəkə məsələsi var orada. Sən cahilsin. Vallahi, sənin Allahın dinlə danışma haqqın yoxdur. Allaha and olsun ki, onun dinlə danışma haqqı yoxdur. Yəni, o səviyyə Allahın dinlə danışmaz. Və qıssa olaraq İmam Buxariyə tən var burada. Xüsusən İmam Buxariyə xoşlanmır. Belə bilirlər ki, birinci sünnəni İmam Buxari yazır. Bunlar ümumiyyətlə elimdən miskin olduqlarına görə bilmirlər ki, hədis yazmaq başqa şeydir. Hədis tədvin, cəm edib, yığmaq başqa şeydir. Hədis yazmağı qeyd etdi ki, sahabələrin dövründə olur. Cəm gedib qapı-qapı düşüb hədisləri yığmaq, bir kitaba salmaq. O isə başqa bir dövrə təsadüf edib. Hədislərin gec yığılıb kitaba salınması, yəni biz dediyimiz mənada kitaba, yoxsa hərəsinin özündə kitab olub. Aydında evində, vərəqlərdə onun iki dəri arasına salınıb bir kitab halına salması, bu artıq Peyğəmbər s.ə.v-in sahabələrindən sonraki dövrə təsadüf edib. Amma hədisin yazılması və nəql olunması və deyilməsi olub. İmam Malik qabaq yaşayıb, yoxsa Buxari? Malik. Malikin əsəri var Muvatta. Hədis kitabı. Şafi Rahimullah deyir ki, Qurandan sonra ən səhih Muvattadır. Çünki Buxari yox idi. Yəni o dövr üçün ən üstü Muvatta idi. Ən yaxşısı Malik yığmışdı. İmam Daraqutni əsərləri var idi. Aydındır. Lakin Buxar Rahimullah bu hədislərə biraz
əlavə və güclü şərtlərlə yanaşdı. Ravilərə güclü şərtlərlə yanaşdı. Aydındır, artıq bir düzən, bir ölçü verməyə başladı bu hədis elminin. Aydındır, belə deyək, bir qəlibə, bir elmə düşməsinə. Hədis elmi həmişə var idi, həmişə olub, həmişə olacaq. Sahabələrdən bəri, hətta qiyamət qapına qədər. Onlar başa düşmürlər, qardaşlar. Hədis yazmaq başqa şeydir, nəql eləmək başqa şeydir. Bu, Allah Rasulunun vaxtından ta Buxari, Müslim, Abu Davud, Tirmizi ona qədər olub. Lakin cəm eləmək və onu kitab halına salmaq, bu artıq yetişən alimlərin əməllərindən baş verir. Onlar bunu bilmədiklərinə görə deyir, Buxari nə vaxt yazılıb? Deyirsən, Peyğəmbərdən məsələn 150 il sonra misal görürsən, hədislər 150 il sonra hədislər var idi. Buxari kitabı kimi kitab, Muvatta kimi kitab, o yığıldı. O hədislər gedib bazardan yığmadılar ki. O hədislər var idi da. Lakin kitab halına salındı, cildləndi. Aydındır, bir adamın adı ilə bağlandı, Müslimin yığdığı, Buxarinin yığdığı, Tirmizinin yığdığı, aydındır. Yoxsa yığılmanın tarixini qeyd edib, ümumiyyətlə hədisi inkərləmək o cahillikdir, avamlıqdır. Və belə insanlar yaxşı olar ki, öz işlərinə məşğul olsunlar. Rahimallahu rəculə ya'rifu qadra nəfsihi, sələf deyərdi ki, Allah öz yeri bilən kişiyə rəhmət eləsin. Aydındır, get, jurnalistiyə elə və ya başqa, bu sənlik deyil. Bu sənlik deyil. Ya da ki, at dizili yerə, gel otur elm öyrən. Başla, oxumağından ta yuxarı mərtəbələrə qədər. Əgər onu haqqı ilə öyrənsən, Allah'a and olsun ki, sən məhzəbindən dönəcəksən. Haqqı ilə öyrənsən. Allah kömək olsun, Allah yardım eləsin.